gelmesine imkan vermedi. İlk təhlükə Inter komandasından gələ bilərdi. Kruglov. Nəzər Bayramov sağ cinahlı oynayır. Neftçinin kapitanı Zaur Tağızadə və Bolqar futbolçu, Bolqarıstanlı oyuncusu Stefanov da zədələniblər və bu görüşdə onlar da çıxış edə bilmirlər. Neftçi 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 Vladimir Levin ve Simeonov arasında anlaşmazlık yarandı ve ikinci dəqiqədə Neftçi komandası heç kimin... Neftçinin daha bir hücumu qapıya doğru var. Vladimir Subasin ötürmə verdi ve Jose Carlos artık Azərbaycanda ilk golünü vurur. Görüşün 5-ci dəqiqəsində Neftçinin Brazilyalı gənc futbolçusu Jose Carlos bəslənir. 5-ci dəqiqə Neftçi 2 Inter 0. Inter'in müdafiə xətti bu dəqiqələrdə çox inamsız təsir bağışlayır. Epizodun təkrarı Cristian Barreto ötürməni verir və Jose Carlos topu Inter komandasının qapısından keçir. Artıq 5-ci dəqiqədə Neftçi 2 gol vurur. Buna görə də qarşıdakı dəqiqələrdə Inter'in hücumları başa düşüləndir. Yağış isə sürətini bir qədər də artırır. Ulemon, Mahmud Qurbanov. Emin İmaməliyev gəlin meydançasındadır. Ötürmə verir, hücum davam edir. Ulemon zərbəsi və gol! Və Inter'in golu Ulemon da gəlir 37-ci dəqiqədə. Görüşün 37-ci dəqiqəsində Emin İmaməliyevin ötürməsindən sonra Valtir Ulemon Evzavrasa kifər qazaldı. Nəzər Bayramova dəyən top istiqamətini dəyişdirir və qapıcı Vladimir Nikolsov və bu futbolcunun ən böyük problemi, əsas problemi çəki problemidir. Əksər hücumcularda, əksər futbolcularda olduğu kimi. Dədədən qayıtdıqdan sonra həmin kilonu saxlamaq çox çətindir. Uzun müddət meydanda olmursan, müalicə olunursan, zədəni müalicə etdirirsən və meydana dönürsən. Inter komandası hücuma qoyurdu, zərbəsi və Inter hesabı bərabərləşdirir. Walter Guglielmo'nun özünün və komandasının ikinci golunu vurdu. Görüşün 78-ci dəqiqəsində Inter komandası hesabı bərabərləşdirdi. 37-ci dəqiqədə Walter Guglielmo'nun hesabı arasındakı fərq azaltmışdı. Pudur epizodun təkrarı Neftçinin müdafiəçiləri. Guglielmo'na mane ola bilmədilər və Walter Guglielmo'nun dəqiq zərbi ilə topu Neftçi komandasının qapısından keçirdi. Neftçinin 2 goluna Inter 2 goluna cavab verir.